Evden yenice çıxıb elə bir şəhərə gedib çıxırdım. Təzəcə çıxmışdım onda baş verdi. Bir anlığa o səs bir güclü bir rudal idi. Gəldi səsini eşitdim da ondan sonra nə olub necə olub özümdə olmamışam. Götürüb apardılar balansiyaza da heç sənə xəbərim olmayıbdır. Gecələr yata bilmirəm. Bizim ağırlarım baş verir oyanır. Səs danışa bilmirəm, nəfəsim gəlmir, çox danışa bilmirəm. Çox təəccübləndim. Çox yəni mən belə də bir valideyn kimi əlim üzmüşdüm ki, yəni salamat olmaz bu hadisə, bu maşın bu halına düşübsə, salamat olmaz. Amma şükürlər olsun Allaha, yəni həkimlərin sayəsində, Allahın sayəsində salamat qalıb. Başqa adam olsaydı, inanmıram sağ çıxardı. Çünki bu ehtiyat oturacaqda gördüyünüz kimi, yəni oturacağın içindəki o dəmirlər hamısını parçalayıb çıxardıqda qəlpələr. Şükürlər olsun ki, yəni yanında qeyri bir şəxs olmayıb. Olsa, inanmıram ki, orada salamat adam çıxardı. Adamı görməmişəm. Ümumiyyətcə öz kəndimi görməmişəm. Bu mənim üçün bir sevinci, bir qürurdur, hissdir. Nə bilim, mən onu görmək istəyərəm də öz torpağımı. Nə bilim, mən onu torpaqdan öpəcəm. Mən bu qədər sevinciyəm ki, mən sözü danışa bilmirəm. Nə o qədər sevinciyəm ki, boya düşürəm. Mən 52 ildə pedagoji iş stajı olan bir müəlliməyəm. Yəni təməlimi burada qoymuşam. Füzuli şəhərində anadan olmuşam. Bu gün də evimin qarşısında durduğuma görə Füzuli şəhər sakini kimi özümü bilmirəm, xoşbəxt mi deyim, hiss edirəm, həyəcanlı mı deyim, bilmirəm ki, ifadə edə bilirəm.